Amerika Birleşmiş Ştatlarının sabiq prezidenti Donald Trump New York Baş Prokurorluğunun suallarını cavablandırmaqdan imtina edib. Siyasetçi konstitusiyaya uyğun olarak her bir vətəndaşa verilən hüquq və imtiyazlardan yararlandığını bildirib. Ona məxsus Trump Organization'ın maliyyə fırıldaqçılığı həyata keçirdiyi iddia edilir. Xüsusən də şirkət kreditlər əldə etmək üçün aktivlərinin dəyərini süni şəkildə şişirtməkdə şübhəli bilinir. Trump isə ittihamları rədd edir. Xatırladaq ki, Ağ Evin keçmiş rəhbərinin Floridadakı iqamətgahında artıq axtarışlar da aparılır.